Mən Qurbetova Şəmsiyə Ağaxan qızı, Bakı şəhər sakini. Biz uzun müddət Ukrayna Respublikasında yaşamışıq. Xəstəliyimlə əlaqədar məni həkimlər oradan çıxartdı. Ki, ged vətənə. Gəldik, nəyimiz var, satdıq, gəldik. Mənim problemlərim çoxdur. Birlik MTK ilə bağlı, hasil MMC ilə bağlı çoxdur. Amma əsas bu məsələnin, FAM 88 ilə bağlı sizə danışmaq istəyirəm. 2017-ci ilin oktyabrında mən Xırdalan şəhər Mehdi Hüseyn küçəsi 1-də 120 kvadratlıq FAM 88 şirkətindən 120 kvadratlıq mənzil aldım. Bu mənzilin heç bir problemi yoxdur, özdə şirkətdən almamışam, satandan almışam. 2020-ci ilin axırları idi, oktyabr idi, noyabr idi. Şirkətin direktoru zəng vurdu ki, şirkətin adı dəyişilib, sənədləri götür, gəl. Müqavilənin birinci səhifəsini dəyişəcəyik. Mən də sənədləri götürüb getdim, mənim yanımda dəyişdi, mən də baxdım həqiqətən, sənədlər də buradadır. Həqiqətən də şirkətin adı dəyişilib, qalan 120 kvadrat yerində şirkətə heç bir borcum yoxdur, bütün sənədlər qaydasında. Amma nə vaxt səhifənin birin əlavə eləyiblər ki, güya mənim qohumumun şirkətə, İminli mənim mənzilimin dəyərində 66.700 manat kərpiz borcu olduğuna görə bu mənzili biz girov götürürük. Bu hansı dövrdür ki, birinin mənzilin başqasının borcunun əvəzinə girov götürərlər. Bununla bağlı mən sənətə qol çəkdim, götürdüm. Gəldim, bir aydan sonra mənə Abşeron rayon məhkəməsinə çağırış gəldi. Zəng eləyirəm Fəxrəddin müəllim, bu nədir, mənim məhkəmə verirsiniz? Yox, boş şeydir, əhəmiyyət vermə, getmə. Yaxşı ki, getmişəm. Gedib görürəm orada mənə, məhkəməyə verib, mənim mənzilimin üstünə həbs qoydurub, icraya yönətdirib. Yaxşı ki, mənim əlimdə verməmişdən qabaq mən bu müqavilənin şəklini çəkdim, telefonumda var idi şəkli. Bunu çıxardıb göstərəndən sonra ki, Fəxrəddin müəllim, mənim əvvəlki müqaviləm var əlimdə. Bu başladı, mənə minnətçi düşdü, hətta təzə əməliyyatdan çıxmışdı, durdu Həzi Aslanova gəldi ki, məndən şikayətçi olma, mən sənin mənzilin pulunu qaytaracam ya da mənzili qaytaracam. Həqiqətən də birinci müqaviləmi qaytardı, amma üstü körlənmişdi. Yazıb ki, girovu geri qaytarıram, mənzilin pulunun qaytarılmasına zəmanət verirəm. Nəsə, 3 ay bu məni aldatdı. Hər gün bir bəhanə ilə. Axırda da dedim ki, mən üzə səndən şikayətçi olacam, sən məni bu qədər də aldatmaq olmaz da. Mənə dedi ki, qoy korrupsiyadan soruşum, görüm sənin mənzili qaytarmaq lazımdır, ya sənin pulu. Demək, bu adamlar hamısı korrupsiya işləyir. 2 gündən sonra zəng elədi ki, hara şikayət edirsən, elə. Mən də qaynar xəttə zəng elədim, şikayətçi oldum. İndi 1 il, 6 aydır, 7 aydır. Hər gün mən korrupsiyadayım. Axırda, iyul ayında da burada Kamran Əliyevin qəbuluna düşdüm. Korrupsiyanın işçilərinə göstəriş verdi ki, bir həftə, 10 gün ərzində bu adamın məsələsini həll edin. Mənə də xəbər verin. 25-də düz 2 aydır. Nə mənim məsələmi həll edirlər, nə də ki, biz onu məcbur eləyə bilmərik ki, sənin mənzilin pulun versin. Mənzilimin təmiz deyirəm, sənətin ver, özüm satım. Onu da vermir. Mən körlənmiş müqavilə ilə bu mənzili kimə sata bilərəm? Mənim də başqa problemim olduğu üçün, birlikdən aldığım mənzili ikili çıxdığı üçün təmir eləyib köçmüşəm içinə. İndi məcburam ikinci dəfə bu mənzilimi, heç bir problemi olmayan mənzilimi istədim, satım. O oturduğum evin məsələsini həll edim. Bunu korrupsiyanın işçiləri Kamran Əliyev çox gözəl bilir. İndi bunu əllərində əsas tutublar. Mənə deyirlər, 100 minlik mənzilimin deyir 70 min, bundan artıq deyir, biz sizə verə bilmərik. 5 il bundan əvvəl 66 min, 700 min pul ödəmişəm. İndi gətirirlər mənə, 70 min deyir, pul veririk. Razısansə, budur, razı deyirsənsə, get hara şikayət edirsən, elə. O pulu kim verir sizə konkret olaraq, kim deyir? Şirkətin rəhbəri. Şirkətin rəhbərinin məndə səs qaydı da var. Mənə yalvarıb ki, 10 min manat onun hesabına mənim pulum batdı. Ev yəsinə pul vermişdim ki, qalan 50 mini də mən sonra verəcəm. Bunlar mənim pulumu vaxtında vermədiyinə görə Bakı Apellyasiya Məhkəməsində barışıq müqaviləsi imzaladıq ki, 3 ay ərzində mən o mənzilin ikinci dəfə pulunu ödəməliyəm.
62 min ödəmişəm, indi 60 min də təzədən ödəməliyəm. Bunu vaxtında vermədiyinə görə, mən istədim bu mənzili satım, ödeyim də. Mənim 10 min manatımı kiraya haqqı tutdular. Mənə Fəxrəddin Hüseynov yalvarır ki, sənin nə qədər sənə ziyan dəyib, neçə dənə vəkil dəyişibsən, hamısının pulunu mən ödəyəcəm sənə, məndən şikayətçi olmadan mənə möhlət ver. Amma korrupsiyanın işçiləri mənə deyirlər ki, bundan artıq o deyir, mənim pulum yoxdur, verə bilmərəm, gedib hara şikayət eləyir, eləsin. Korrupsiya qarşı mübarizə idarəsində bu işə kim baxır, kimlər araşdırır? Bütün işçilərin hamısının xəbəri var. Keçən həftənin ikinci günü mən olmuşam, Nazim Fərəcovdur, kimdir? Rəisin qəbulunda. Üç tərəfdən düşüblər üstümə ki, sən 70-i götürürsən, götür, götürmürsən, biz sənə daha kömək eləyə bilmərik, özün bil. O qədər əsəb keçirdim ki, mənim üstümə təcil yardım çağırdılar. Ondan 10 gün əvvəl müstəntiq məni elə əsəbləşdirdi, yenə də təcil yardım çağırdılar. İmkan vermədi ki, o birinci dəfə həkim dedi ki, bu burada qalsa ölər, bunu xəstəxanaya aparmalıyıq. İmkan vermədilər ki, məni xəstəxanaya götürsün. Taksiyə oturdub, göndərdilər evə. Baş prokurorun qəbulunda olanda sizə nələr deyilir? Və bu günləri təzədən baş prokurorun qəbuluna gəlməkdə məqsədiniz nədir? Prokuror göstəriş verdi, korrupsiya işçilərinin hamısı oradaydı. Vüqar idi, Fərid kimdi onun mavini, sonra Asəf Sarıkişiyev, Fərid adında biri, bilmirəm, üzlə tanıyıram. Rəisdən başqa hamısı oradaydı. Bəs bu günündə hal-hazırda qəbula gəldiniz? Bu gündə, ayın 9-unda, sentyabrın 9-unda gəldim qəbula ki, mənim işimə baxmırlar. Dedilər, ərzə ver, səni biz qəbula yazaq. Ayın 9-unda ərzə vermişəm, keçən həftə gözlədim, çağırmadılar. Bu həftə də özüm gəldim ki, bəlkə mənə bir yazıblar da kömək. İndi mənə deyirlər ki, səni oktyabrın 23-ünə, neçəsinə qəbula yazmışıq. Mən də ki, bu evdən çıxmalıyam, məcburam. Qoy çıxarsınlar, mən də məcburam. Bütün veşlərimi götürüb gedib Kamran Əliyevin, Mərdəkandakı evinin yerini tapmışam. Aparıb tökəcəm ora. Bilmirəm bu necə dövlətdir, necə qurumdur. Ancaq dələduzları müdafiə edirlər. Kəmsi xanım, bax siz olduz Kamran Əliyevin qəbulunda göstəriş verib problemin həlli üçün. Sizcə niyə icra olunmur? Bilmirəm, niyə icra olunmur? Onlar elə arxayındılar bu dövlət qurumlarına. Dələduz hara? Müstəntiq zəng eləyir, dələduz ona cavab vermir. Mənim yanımda 11-12 dəfə zəng elədi. Fəxrəddin Hüseynov ona telefon açmır. Mənim yanımda belə deyir, ged hardan istəyirsən tap, ged mənzili, nə bilim, nətər deyir, o pul ver, götürürlər şeyə. İpoteka yox. Sələmə. Saxta sənət yaz ver sələmətçilərə, ondan sonra pul götür, gətir bunun pulunu ödə. Müstəntiq, Fəxrəddinə, mənim yanımda. Müstəntiqin adı nədir? Korrupsiya müstəntiqi. Korrupsiyanın müstəntiqi. Ələsgər Qocamanlı. Təkid eləyir ki, hardan olur, olsun, tap, gətir. Amma sonra da deyirlər ki, bu deyir ki, mənim pulum yoxdur. Mənim onsuz da, mən bu mənzili satmağa adam da var idi. Sənətimi dəyişmədilər. Çorlanmış sənətlə heç kim yaxın durmur. Hamı axtarır, kimə lazımdır problem? Mən burada yaşamamışam, bilmirdim Azərbaycan belə dağılıb, yəsi yoxdur. İndi hamı ayılıb, yoxlayırlar, köçünə qədər yoxlayıb mənzil alırlar. Deyirdim ki, sənəti dəyiş, mənim klientim var satmağa. Dəyişmədi. Get bu sənətinə sat. Üstünə həbs qoydurub, mənə deyir korrupsiyanın işçiləri, həbsi götüzdürüb. Ali məhkəməyə verib, məhkəmə qərarları mənim xeyrimədir. Amma bu, Ali məhkəməyə verib. İndi vəkil baxır, deyir, Ali məhkəmədə hələ sistemdədir. Məhkəmənin vaxtı təyin olunmayıb. Bunlar mənə anladırlar ki, Ali məhkəmədən ərizəsini geri götürüb. Xanım, neçə vaxtdır bu vəziyyətdəsiniz? 5 ildir.